Hörmetli izleyiciler Ermənistan günü-gündən daha da destruktivləşir. Buna rəsmi İrvanın Bakı ilə sülh danışıqlarını pozmaq cəhdləri, sözü ilə əməllərinin üst-üstə düşməməsi göstərir. İrvanın bu qədər destruktiv mövqeydə dayanmasının səbəbi isə başının ağasının havadarının çoxluğundan irəli gəlir. Baş naziri Nikol Paşinyanın Azərbaycanla razılaşdırdığı bir çox məsələlərdən dəfələrlə yenə qaçmaq cəhdinin sayını hesablasaq, rəqəmləri itirərik. Amma belə görünür ki, Ermənistan rəhbərliyi ikiyüzlü siyasətə O qədər peşəkarlaşıb ki, nəyin gözünü itirmir, heç etdiyi xəyanətlərə görə üzə durmaqdan belə çəkinmir. Nəticəcə, Ermənistanın baş naziri Nikol Paşinyan Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının 2 gün əvvəlki zirvə toplanışında bunu növbəti dəvən nümayiş etdirdi. Beləcə Paşinyan dəfələrlə onları məhv olmaqdan xilas edən keçmiş ağası Vladimir Putinə bildirib ki, ermənilərin təşkilata ümidi doğrulmuyor, çünki KDT indiyənə qədər Azərbaycanın Ermənistanə qarşı aqressiyasına münasibət bildirməyib. Paşinyan bu fikirlərlən Rusiyanın rəhbəri olduğu təşkilatı həm şantaj edib, həm də boynuna minnət qoyub. Əslində qalsı Ermənistan baş nazirinin ilk çıxışındacə təşkilatdan şikayət edəcəyi gözlənilən idi. Çünki bu toplantı Nikol Paşinyanın Ermənistanı Qərbə inteqrasiyası yolunda olduqca önəmli sayılırdı. O bu toplantı zamanı bu cür çıxışla QTMT-yə və ona liderlik ediyən Rusiyaya yarıtmaz xəyanətkar imici formalaşdıraraq erməni cəmiyyətinə gördünüz baş Rusiya və onun təşkilatı budur. Mən qorxmadım. Xalqımın mənəfəətini müdafiə etdim kimi fikir təqdim etməklə həm özünün daxilində və Erməni lobbinistləri arasında dividend qazanmağını hədəflədi, həm də insanların inandırmağa çalışdı ki, Rusiyanın əməkdaşlıq onların olduğu ortamda yer almaq Ermənistanə heç vaxt xeyir verməyəcək. Bəli, Paşinyan cəh çətirinin altına girdiyi, cəh maşınına oturduğu Putini İravanda məyus eləmək üçün əlləngən gələn elədi. Amma Kademet İranındakı zirvə toplanması yenə də Ermənlərin ümidini doğrulmadı. Dəyərli izləyicilərim, rəsmi İran hesab eləyirdi ki, Ermənistan Azərbaycanə qarşı davamlı olaraq hərbi-siyasi təxribatlar törədə bilər. Ancaq Azərbaycan Erməni təxribatlarına reaksiya verəcəyi təqdirdə, MSKETMT Ermənistanı qorumalıdı, yəni Paşinyan hakimiyyəti KETMT-ni Ermənistanın maraqlarını təmin etmək üçün hərbi-siyasi alətə çevirə biləcəyinə ümid bəsləyirdi. Ancaq bu qəlibə Erməni zehniyyatı yenə də nəticə vermədi. KETMT ölcüləri az Azərbaycanın strateji tərəfdaşlıq və iqtisadi ticarət münasibətlərini heç kimə faydası olmayan Ermənistanın mənasız qaprizlərinə qurban vermədilər. Hətta Belarus prezidenti Aleksandr Lukaşenko təşkilatın rəsmi İrvan üçün Ermənistanın maraqlarını təmin ediyən və Azərbaycan əleyhinə istifadə olunan alətə çevrilməyəcəyini birbaşa şəkildə bəyanladı. Ona görə də KTT-nin İrvan sammitinin bu qrupun gələcək taleyində son zirvə toplantısı ola biləcəyi barədə etimadlar da olmamış deyildi. Əslində toplantının yekun nəticələri Məlum olduqdan sonra bu etimallar daha da gücləndi. Beləcə Rəsmirvan digər üzv dövlətlərin liderlərindən Ermənistana Azərbaycanla hərbi qarşıdurmada açıq və birmənalı dəstək tələb etsə də, bundan ayrıla bilmədi. Və bunu bəhanə edən Ermənistan baş naziri Nikol Paşinyan təşkilatın yekun bəyanatnaməsini imzalamaqdan imtina etdi. Təbii ki, bu təşkilatın mövcudluğuna və gələcək taleyinə vurula biləcək ən sarsıdıcı zərbə hesab ola bilər. İndi artıq bu qrupun nə vaxt dağılacağı və ya ləğv olunacağı ciddi şəkildə müzakirə məyə başlayıb. Rusiya hərbi-siyasi dairələrinə yaxın media qurumlarında da yaranmış situasiyaya görə bəz Ermənistan günahkâr edilməkdədir. Bütün bunlar onu göstərir ki, Rəsmiləvanın Rusiya və təşkilat əleyhinə fəaliyyəti xüsusi plan əsasında reallaşdırılmaqdadır. Paşinyan hakimiyyəti Ermənistanın təşkilatı tərk etməsi barədə artıq yekun qərarını vermiş kimi görünür. Əgər Rəsmiləvan buna nail olarlarsa, MDB məkanında ciddi geosiyasi dəyişikliklərin baş vermə ehtimalı daha inandırıcı görüntülər almış olacaq. Hazır ondadır ki, Ermənistan təşkilatdan çıxması bu qrupun dağılma prosesinin başlandığı anlamına gəcək. Nəticədə Rusiya öz ətrafında formald olsa, yaratdığı hərbi-siyasi müttəfiqlik mexanizmindən məhrum olacaq. Ardincəcə həm Rusiyanın, həm də təşkilatın Cənubi Qafqazdan kənala qalması qaçılmaz xarakter daşıyacaq. Bununla belə Ermənistan tərəfi Rusiyanın orbitindən qaçaq, Qərbə qucaq açmaq prinsipindən əl çəkmək fikrində deyil. Rəsmiyerevan bunu Fransa və Azərbaycanla sülh danışıqlarına yenidən cəlb eləmək üçün verdiyi son qərardan da qəmayış etdirmiş oldu. İrəvanın baş tərəfindən qəbul edilməz bu qərarınısa dövlət başçısı İlham Əliyev bəyan etdi. Dekabrın 7-sində Brüsseldə görüşün keçirilməsi nəzərdə tutulurdu. Lakin Hicmət Hacıyev mənə məlumat verdi ki, onunla Şarl Michel'in ofisindən əlaqə yaradılıb. Bildirilib ki, Ermənistanın baş naziri həmin görüşə yalnız orada Fransa prezidenti Emmanuel Macronun iştirak edəcəyi təqdirdə razılıq verə bilər. Bu izlə deməkdir ki, həmin görüş baş tutmayacaq. Bunu Paşinyanın sülh danışıqlarının boykotu da adlandıra bilərik. Çünki belə bir qərar verən Nikol Paşinyan çox yaxşı başa düşür ki, Praqa görüşündən sonra Azərbaycanın ərazi bütövlüyünü təhdid eləyən, heç bir əsası olmayan iddiaları səsləndirən, qatı erməni-bələs mövqeyi ortaya qoyan Emmanuel Macron və onun senatının son qərəzli radikal qətnaməsindən sonra Azərbaycan tərəfi yenidən İrəvanla sülh danışıqları masası ətrafında Parisi görmək istəməyəcək. Məhz Erməni baş nazir belə təkliflə çıxış edir. Bakının bu danışıqlarından imtinasını nəzərə alıb ki, sülh perspektivlərini zədələsin. Əslindəsə bir daha aydın olur ki, Ermənistan tərəfi köhnə ritorikasına sadiq qalaraq, regionda sülh, barış, sabitlik üçün addım atmaq niyyətində deyil. Çünki bu ondan çox onun hava dərlərinin, himayədarlarının maraqlarına zidd məsələdir. Əliyevin sözgedən açıqlamasına istinad elleyərək deyə bilər ki, Ermənistan faktiki olaraq Azərbaycanla sülh danışıqlarından imtina eləyir. Üçtərəfli bəyanatları götürə düyüklərlikləri heçə sayır. Bundansə belə nəticə çıxır ki, Rəsmil İrvan Azərbaycanın ərazi bütövlüyünü tanımaq niyyətində deyil. Ermənistan siyasi rəhbərliyinin belə bir sevdaya düşməsi isə sülhtdən qaçmaq, bölgədə vəziyyəti gərgin saxlamaq, Qarabağın münaqişəli zona statusunu özünə qaytarmaq məqsədi daşıyır. Əslində bu proses danışıqların tərəfləri olan Rusiya və özünü Praqada Ermənistan-Azərbaycan dialoquna pərdisimliyərək prosesdə ala başına kül başına iştirak etməyə çalışan rəsmi Paris şündərləri verişdir. Çünki nəticədə hər iki tərəf, Rusiya, Fransa, Azərbaycanla Ermənistan arasında sülhün imzalanmasında maraqlı deyil. Hər iki dövlət bölgənin münaqişə ocağı kimi qalmasında, Bakı ilə İrəvan arasında ziddiyyətin artmasında ən maraqlı aktorlardan biri olduqlarını atdıqları addımlarla artıq dəfələrlə nümayiş etdirən şəkildə göstəriblər. Biz bunu əgər Rusiyanın dövlət telekanallarının Azərbaycanın ərazi bütövlüyünə təhdid eləyən reportajları, sülh məramlarının məsuliyyət zonalarındakı özbaşına davranışları və Azərbaycanla sərhəddə erməni hərbi təxribatlarına zəmin yaratdıqları hadisələr fonunda biliriksə, Fransa bunun ən böyük nümunəsini bir neçə gün öncə Senatının anti-Azərbaycan qətnaməsi ilə nümayiş etdirdi. Hər iki tərəfdən Bakıya qarşı qərəz, ikili standartlar açıq-aydın ortadadır. Belə bir vəziyyət yaratmaqla danışıqları dalana diriyərək vaxt qazanan Qaraqov ermənilərinin statusu məsələsini uzatmaq eşqinə düşən revanşistlər və onların ağaları daha bilmirlər ki, belə bir situasiyanın bölgədəki mövcudluqlarının sonunu daha da yaxınlaşdırmış olurlar. Təbii ki, rəsmi Bakı danışıqlarının bu mərhələsində Ermənistanın masadan qaçmaq cəhdini sakit izləmək niyyətində deyil. Əvvəlcədən də bəllidir, bunu İlham Əliyev də fərlə dan müxtəlif çıxışlarında qeyd edib ki, Ermənistanın sülh danışıqlarından imtina etməsi manipulyasiyaları ilə vəziyyəti gərginləşdirmək cəhdidir. Təhribatlar Azərbaycanın yenidən güc amilini seçmək məcburiyyəti ilə üz-üzə qoyacaq. Təbii ki, bu ancaq ikitərəfliyyətməyə artıq həyat tərzinə çevirən Ermənistan hakimiyyətinin seçimi olacaq. Çünki Bakı İrəvanı nə qədər konstruktivlik göstərməyə, Brüssel danışıqlarında qəbul olunan 5 maddəli sülh paketinə sadiq qalaraq götürdüyü öhdəliklər çərçivəsində sülhə tövə verməyə dəvət etsə də, bunun cavabında əksin Ermənistan hərbi siyasət hakimiyyətindən bölgədə eskalasiya riskini artıracaq addımlar, bəyanatlar, qərarlara şahidiyyət etdi. Vəziyyətin bu həddə çatmasısa, ən çox sadə erməni xalqını narahat etməlidir. Çünki başinyan rejimi hakimiyyətdə ömrünü uzatmaq üçün hava dadarlarının sifarişlərinə əsasən siyasi yol seçib. Bu yolsa pozucu, təhdid, işğal, revanş, qanqadadan başqa sad ermənlərə heç nə verməyəcək.